1999-cu il sentyabrın 20-sində Sumqayıt şəhərində doğulan Gültacı Məmmədəliyeva uşaqlıq yaşlarında futbolla məşğul olub. Hətta Azərbaycanın müxtəlif milli komandalarında U15, U17, U19 və U21-də mübarizə aparan Gültac Sumqayıtın qadınlar komandasında da top qovub. Özünün dediyinə görə 2008-ci ildə keçirilən Pekin Olimpiadasında çempion olan Elnur Məmmədlini örnək alaraq judoya yönəlib. Paralel olaraq hər iki idman növündə özünü sınayan Gültac judoda ilk medalını ölkə birinciliyində əldə etdikdən sonra 2017-ci ildə Mariborda keçirilən yeniyetmələr arasında Avropa çempionatında bürünc qazanmaqla beynəlxalq arenalarda da öz adından söz etdirməyə başlayıb. 2018-ci ildə böyüklər arasında Azərbaycan çempionatının qalibi olan Gültac, 2019-cu ilin aprelində Antalya'da keçirilən Grand Prix-də medal kolleksiyasına daha bir bürünc yazdırmağı bacarıb. Həmin ilin iyununda Kluj-Napoka'da keçirilən Açıq Avropa turnirində fəxri kürsünün zirvəsinə yüksələn xanım idmançımız 2019-cu ilin noyabrında Yanuyendə keçirilən Afrika Açıq birinciliyində isə gümüş medalla kifayətlənib. 2020-ci ildə Poreçdə 23 yaşadakı qızlar arasında Avropa çempionatında daha bir ikinci il həyatda qalan 24 yaşlı idmançımız bir il sonra Türkiyənin Konya şəhərində keçirilən 5-ci İslam həmrəyliyi oyunlarında bürünc medala sahib çıxıb. Zədələr səbəbiylə uzun müddət tatamidən uzaq qalan təmsilçimiz çətin bərpa prosesindən sonra 2023-cü ilin martında Gürcüstanda keçirilən böyük təbliğə turnirində və həmin ilin mayında Avstriyada keçirilən Grand Prix-də bürünc, iyunda isə Tacikistanda keçirilən Grand Prix-də gümüş mükafatçı olub. Həmçinin 2023-cü ilin iyununda Məmmədəliyeva Astanada keçirilən böyük təbliğə turnirində Belçikalı Amber Reheliyə qarşı 3-cü yorunda döyüşdə güclü tərəf olub. Həmin il Gültacı Məmmədəliyevanı iyulda daha mötəbər yarış gözləyirdi. Çinin Çengdu şəhərində başlayan yay universiadasında Azərbaycan komandasının bayraqdarlarından biri olan judoçumuz universiadada 5-ci yerlə kifayətlənir. Montpellier-də keçirilən Avropa çempionatı da Məmmədəliyeva üçün yadda qalan olmadı. İndi qarşıda Gültacın xəyallarını qurduğu olimpiada həyəcanı var. Report İnformasiya Agentliyinin idman departamentinin redaktoru Kənan Həsənov onun şanslarını belə dəyərləndirib. Mən ümumiyyətlə inanmıram ki, yəni peşəkar idmanla məşğul olan hansısa bir idmançı da, hansısa bir şəxs də, yəni o dediyiniz həyəcan olsun. Düzdür, bəli, o fikirlə razıyam ki, ilk dəfədir qatılacaq. Yəni, müəyyən, belə deyək də, həyəcan ola bilər. Amma, yəni, o yəni həyəcan sırf onun çıxışına mane olacaq dərəcədə inanmıram ki, elə bir həyəcan olsun. Əvvəl dediyim kimi, yəni, Gültacın özü üçün belə, yəni bu olimpiyadaya qatılmaq, indi özü də qeyd elədiniz ki, ilk dəfə qatılır. Yəni onun üçün olimpiyadanın iştirakçısı olmaq artıq bir uğurdur. İndi fəxri kürsüdə yer alar, onunla bağlı bədbin proqnozlar verən şəxsləri ola bilər ki, məsəl üçün yanıldar, çox gözəl. Yəni ancaq buna sevinmək olar, amma şəxsi fikrim belədir ki, Gültac istərsə də, yəni Leyla Əliyeva olsun, yəni onlar mən fəxri kürsüdə görmürəm. Qeyd eləyək ki, 4 illiyin ən mötəbər yarışına reyting sıralamasında 23-cü olaraq lisenziya qazanan Gültacı Məmmədəliyeva 52 kilogramda mübarizə aparacaq. Onun olimpiyadada əsas rəqiblər arasında Özbəkistanlı Diora Keldiorova, Kosovalı Distria Krasnigi və İtaliyalı Odette Giuffridanın adları var. Hər üç idmançı hazırki reyting cədvəlinin ilk 3 pilləsində qərarlaşıblar. Təbii ki, Gültac kimi hər bir idmançının arzusu olimpiya çempionu olmaqdır. Bu, təkcə təmsilçilərimizin yox, xalqımızın da uzun müddətdir maraqla gözlədiyi məqama çevrilib. Ümid eləyək ki, Gültac və digər judoçularımız bu idman növündə 16 illik qızıl medal həsrətinə son qoyacaqlar.